Salam, değerli Hüseyin TV izleyicileri. Her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Aziz izleyicilerimiz, indicə aldığımız məlumata göre bu çok təcili bir haberdir. Maksud Mahmudovu Ukraynanın Kiyev şəhərində bilirsiniz ki, həbs ediblər ve bu həbs zamanı da onu artık döymüşdülər də ve günlərdə məlum olur ki, İlham Əliyev tərəfindən, onun göndərdiyi adamlar tərəfindən artık Ukrayna hakimiyyətinə təzyiqlər var ve Ukrayna hakimiyyəti də içeride, yəni türmədə 40 gün Maksud Mahmudovu saxlayacaqlar. Bu ve bu ərəfədə də Maksud Mahmudova iğnə vururlar ve Maksud Mahmudov da bilinmir ki nə iğnələrdir ve bu iğnələrdən də Maksud Mahmudov əgər hayatını itirərsə ya bir başka bir nəsə olarsa İlham Əliyev bunun sorumlusu sən olacaqsan. Çünki Maksud Mahmudova Azərbaycana gətirmək də sənin ideyandır, sənin başının altından çıxır ve Interpol'a da sən onu təqdim eləmişsən. Maksud Mahmudov'un başından bir tük əski olsa, sən günahkarsan İlham Əliyev. Bunu bil ve bilmiş ol. Aziz izleyiciler, bu videonu paylaşın ve Ukrayna'da yaşayan Azərbaycanlılar da Maksud Mahmudov'a dəstək olun. Sağ olun, sağlıqla qalın.